Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam əleyküm, sevgili izləyicilər. Mənim adım Nadir Gözalov, Məhərrəm oğlu, Zaqatal rayonun Danacı kənd sakini. Mən bilmək istəyirəm ki, bizim millətə, bizim dövlətə düzgün işləsinlər. 2014-də olan zərzələdən bizim evi hal-hazırda gündən günə pisləşir. Hara gedim şikayət eləyim bilmirəm. Kənd sivitə gedirəm. Qəbul eləmir, kömək eləmir, bələdiyyəyə gedirəm, kömək eləmir, icraya girirəm, orada da kömək eləmir. Bilmirəm, nə arım. Bunu bax, göstərəcəm indi sizə evin vəziyyəti. Evdə körpə uşaq var. Özüm də yetim uşağım. Baxın, baxın, ev təmiz gedir. Həmən bu otaqda bir körpə uşaq qalır. Körpə uşaq. Ailədə 3 nəfərik. İndi evə çıxıb da göstərəcəm. Gündən günə pisləşir ev. Burada girdim evə. Baxın, həmən otaqlı bu. Həmən bu çat gedir. Düz bura kimi. Gündən günə böyükləşir bu. Həmən ki ifadə. Burada da belə. Buradan başlayır. Düz havura kimi. Mən bilmirəm, kimə müraciət etmək lazımdır, kimə yox, kimin yanına gedim. Mən başım çıxma. Proşə sizdən xayiş edirəm ki, bunu bir efirə versin deyə. Olur. Bu divar təmiz gedir. Bu divar tutub, həmən ki, bu arko. Heç kim baxmır bizə. Bəli, bizim möhtərəm prezident qazadan sonra demişdi ki, daşlı bir dənə ev qalmayasıdır. Sonra gəldilər bir dənə komissiya. Bərpa gücləndirmə yazdılar. 3 dəfə gəldilər, bərpa gücləndirmə yazdılar. İndi bərpa gücləndirmənin pulu gəlib, mamam rəhmətə gedib, pul kompüterə vurmayıblar. Bilmirəm bu ki, kimin işidir, deyə bilmirəm. Konsivit sədrinin işidir bu, yoxsa bizim Fərqəli Hallar Nazirinin işidir bu, özümdə bilmirəm. Həmən ki, ifadə, o 5000 manat pul gəlib bircəm məktəb direktorlara, həmən ki, birazdan çəkiliş gedib orada da çəkib göstərəcəm, məktəb direktor nə vəziyyətdə yaşayır. Həyatda 3 dənə maşın, 2 dənə ev, evdə heç nə çat olmayıb. Qaroçu elə, elələr pul götürüb. Biz yetim uşaq, bizə çatmayıb. Bilmirəm, kimə müraciət etmək lazımdır. Heç kim, heç kəs gəlməyib, baxmır. Mən də özüm 2005-ci ildə Naxçıvan rayonunun
21 sayılı hərbi hissədə əskərlikdən komsuat olmuşam, kör olub. Daha doğrusu, döyülüb kör olmuşdum. İndi kimə dəqazət eləyəsəyəm ki, onu, o boş söhbətdir. Üçüncü qrup pensiya var. 43 man, neçəsə qəpik. Həmən ki, yenə deyirəm, o pullar çatıb, o qazadan sonra pullar, evlər kimə tikib, budur qonşuluqda, bu bizim evi, budur həmən ki, ifadə, pulların evi budur. Belə evlədir ki, amma yetimlərə həmən ki, babadan qalan yadigar, belə baraxılıqda yaşayırıq. Hə, elələri var. Belə evlədə tikib, həyətdə bir növəsinin altında bir dənə otaq varsa, ona da bir 5000 manat pul yazıb, ona görə ki, bu məktəb direktorudur, nə bilim, konsvet sədrinin qohumudur, bələdiyyə rəisinin qohumudur, elələrin evi tikiblər, amma bizə yox. Kasıbların budur. Həmən ki, nə də göstərdim mən. Həmən o otaqda yaşayır körpə uşaq. Bəs pulların evi, pul olan adamların evi də budur. Kimə müraciət eləyim? Kimə eləyəsəyəm? Möhtərəm bizim gözəl prezidentimiz yaxşı şans verib cəmaata, kömək eləyib. Amma bizim gözəl, içi çürük meymunlar yiyiblər. Yiyirlər hələ də. Prezident, prezident deyir. Prezident nə qədər istəsə kömək eləyib cəmaata. Amma ki, bu meymunlar bizim. Kimin qohum əqrəbə çox var. Yetimlərə baxmayıblar heç. Bu boyda kənd sakinin, Zaqatarovun dana çökən sakinin yetimlərə baxmayıblar. Baxıblar, pullular, ha? Bələdiyyə rəisin qohumlara, nə bilim, kiminsə qohumlara. Həmən o bələdiyyə rəisin obada göstərəcəm mən sizə. Bir obayı var onu da göstərəcəm. Həmən mən burada olmamışam. Burada olmamışam. Mamanı aldadılar ki, rəhmətlik anam aldadılar ki, bərpa gücləndirmə yazmışam. Hazırda hər şey yaxşı olacaq. Birazdan bir 2-3 aydan sonra pul gələsidir, nə bilim, nəyəsə. Mamam rəhmətə getdi. İndi bu pullar gəlib. Amma bizə gəlməyib. Fakt bizə gəlməyib. Ya təmir yazmayıblar, ya da bərpa gücləndirmə. Amma fakt qonu qomşular da deyir ki, nə? Qol çəkəndə bərpa gücləndirməyi qol çəkiblər. Rəhmətlik mamam. Qol çəkiblər bərpa gücləndirməyə. Yoxdur. Hal-hazırda pul heç nə yoxdur. Biz yetim uşaqlar qalmışıq belə yerdə. Kimin pulu var, qalıblar belə yerdə. Budur Firqala Hallar Naziri tikən evi budur. Bu da yetimlərin evi. Xahiş edirəm, bizə bir kömək eləsin. Zaqatarovun incə hakimiyyət. Fərqəli halların əsiri. Gəlib baxsınlar. Nə vəziyyətdə yetimlər qalır. Xahiş edirəm, baxsınlar.